Gəncədə narko tacir tutulub. Gəncə şəhər Baş Polis İdarəsinin narkotiklərlə mübarizə bölməsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində İrandan qeyri-qanuni yolla ölkəmizə gətirilmiş narkotik vasitənin satılmasını təmin etmək istəyən Sərxan Nəbiyev saxlanılıb. Saxlanılan zaman Sərxan Nəbiyevin əlindəki çantadan 17 bükümdə ümumi çəkisi 18 kilogram heroin aşkarlanaraq götürülüb. Faktla bağlı araşdırma aparılır.